Bugün Laçına növbəti köç kervanı yola salınıb. Köçürülən 17 ailənin sevincinə bu dəfə əməkdaşımız Fidan Səfər şərik olub. Böyük qayıdış planı çərçivəsində məcburi köçkünlərin doğma yurtlarına qayıdışı davam edir. Bugün bu sevinci yaşayanlar Laçın sakinləridir. Hansı ki onlar bugün çoxdan da gözlədikləri sabaha göz açıblar. Dumanlı dağların başında durdum. Dumandan özümə bir xeymə qurdum. Keçdi xəyalımdan öz gözəl yurdum. Dumanlar başında dastana döndü, dastana döndü. Göylərimdə uçum mən. Mənim atam Laçından çıxanda mən yaşlarda olub, 13-14 yaşlarında. Yəni, bugün də mənə qismət oldu ki, atam yaşlarında, 13-14 yaşlarında atamla bircə Laçına qayıtmaq mənə qismət oldu. Bu mərhələdə Laçına daha 17 ailə 63 nəfər yola salındı. Onlar arasında böyüdən kiçiyə hər kəs evimizə qayıdırıq deyib sevinərək yola düşdülər. 31 il əvvəl mən oradan çıxmasam da, hər zaman ailəmizdə vətən sevgisi ilə, Laçın həsrəti ilə, Laçın sevgisi ilə valideynlərim məni böyüdüb. Ona görə mən bugün sanki 31 il əvvəl çıxdığım Laçınıma qayıdıram. Rahat, gözəl evlər tikiblər, şəraitimiz, hər şeyimiz yaxşı. Nə deyə bilərik? Bir dəfə gedib görmüşük, hə. Çox gözəl, adam gəl qayıtmaq istəmir. Şəhidlərimizə Allah rəhmət eləsin, qazilərimizə Allah can sağlığı versin. Bu çox, çox həm sevimli, həm kədərli bir hissdir. O hisslər deməklə qurtarmır. Çox ölmədi, bu gün də gördük. Köçürülən ailələr Laçın şəhərində vaxtilə yaşadıqları, işğaldan sonra bərpa edilən və ya yenidən tikilən evlərdə məskunlaşacaqlar. Bununla da Laçında 363 ailə, yəni 1389 nəfərin daimi məskunlaşması təmin edilib. Fidan Səfər, Üzeyir Ağayev, Space Xəbər.